Üç qardaş və qonşunun əlbir olaraq bitki əkib becərmələri onlara azadlıqları bahasına başa gəldi. Çünki polis Balakən sakinlərinin arzusunu ürəklərində qoyub. Belə ki, daxil olan məlumat əsasında Balakən rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində Gərəhli kəndinin ərazisində kənd sakinləri Oktay Dibirov, Məhəmməd Abdullayev, onun qardaşları Mühiddin və Elçin tərəfindən kultivasiya yolu ilə yetişdirilən 21 ədəd çətənək yolu və 439 qram marixuana aşkar edilərək götürülüb. Saxlanılan şəxslərin yaşadıqları mənzillərə də baxış keçirilib və ümumilikdə 731,25 qram marixuana aşkar edilərək götürülüb, fakt araşdırılır. Həmin şəxslər qabaqcadan əlbir olaraq yaşadıqları Balakən rayonu Gərəhli kəndinin dağlıq massivində qabaqcadan əlbir olmuş bir qrup şəxs əlində külli miqdarı narkotik təbiətli çətənə bitkilərini əkərək qanunsuz olaraq saxladıqları narkotik vasitəni əldə etmişlər. Абширон